Bakı Apellyasiya Məhkəməsində hakim Əflatun Qasımovun sədrliyi ilə Azərbaycan Xalq Cəbhəsi Partiyası Gənclər Komitəsinin rəhbəri Emil Səlimovun inzibati qaydada həbsindən şikayətə baxılıb. Xatırladaq ki, o, yanvarın 19-da Bakı Ağır Cinayətlər Məhkəməsinin qarşısında saxlanılıb. Həmin vaxt məhkəmədə Azərbaycan Xalq Cəbhəsi Partiyasının qanunsuz maliyyələşdirilməsi haqqında adlı iş üzrə proses gedirdi. Məhkəmə onu İnzibati Xətalar Məcəlləsinin 535.1 polisin qanuni tələbinə tabi olmamaqla təqsirli bilərək inzibati qaydada 20 sutka həbs edib. Bugün Apellyasiya Məhkəməsi şikayəti təmin etməyərək fəalı həbsdə saxlayıb. Azərbaycan Xalq Cəbhəsi Partiyası hesab edir ki, Emil Səlimov siyasi motivlərlə təqib olunur. 2019-cu ilin makroiqtisadi proqnozları 2018-ci ilin proqnozlarına çox bənzərdi. Buna görə də 2019-cu ildə devalvasiyadan danışmaq ciddi deyil. Bu barədə mətbuat konfransında Azərbaycan Mərkəzi Bankının sədri Elman Rüstəmov bildirib. Bizim bütün proqnozlarımız makroiqtisadi sabitliyə əsaslanır. Ötən il tədiyyə balansına profisit qeydə alınıb. Dövlət neft fondunun aktivləri 3 milyard dollar artıb. O qeyd edib ki, valyuta bazarının tam sabitliyi təmin edilib. Neft qiymətlərindən asılı olmayaraq, Dövlət Neft Fondunun Azərbaycan maliyyə bazarına transferi 6,8 milyard dollar təşkil edəcək. Yeni büdcə qaydaları manatın məzənnəsini sabit saxlamaq imkanı verir. Fevralın 2-sindən Amerika Birləşmiş Ştatları hökuməti orta və kiçik mənzilli raketlərin ləğvi müqaviləsində iştirakını dayandırır. Bu barədə Amerika Birləşmiş Ştatlarının dövlət katibi Michael Pompeo bildirib. O, Rusiyanın müqavilənin şərtlərinə əməl etmədiyini və bunun nəticəsində iki ölkə arasında münasibətləri yaxşılaşdırmaq imkanlarının aradan qalxdığını diqqətə çatdırıb. Amerika Birləşmiş Ştatları Rusiyadan müqavilə şərtlərini pozduğunu düşündüyümüz yerdən buraxılan qanadlı raketi ləğv etməyi istəyir deyə əlavə edən Ağ Ev rəsmisi bununla yanaşı silahlara nəzarət mərhələsində Rusiya ilə dialoqa hazır olduqlarını da qeyd edib.